İranda 6 yaşlı uşaq koronavirustan ölüb. Qalanews.com saytı xəbər verir ki, İranın Şimali Xorasan Sağlamlıq Elmləri Universitetinin verdiyi açıqlamada COVID-19'un Şimali Xorasan əyalətində indiyə qədər 189 nəfərdə aşkarlandığı bildirilib. Açıqlamada bu xəstələrdən 19'un öldüyü və 6 yaşlı bir uşağın COVID-19 qurbanlarından biri olduğu bildirilib. COVID-19 müalicəsi alan 99 nəfərin sağaldığı və xəstəxanalardan buraxıldığı qeyd edilib. Dünya üzrə isə virusun ən gənc qurbanının 3 yaşı var. Yaşlıların qısa müddət sonra dünyada qlobal bir epidemiyaya səbəb olan COVID-19 risk qrupu olduğu söylənsə də, həkimlər xəstəliyin uşaqlara da yoluxa biləcəyi və zəifləmiş toxumaya malik olan uşaqlarda və gənclərdə ölümcül nəticələrə səbəb ola biləcəyi barədə xəbərdarlıq verib. Qeyd edək ki, İran Səhiyyə Nazirliyi yeni növ koronavirus səbəbiylə həyatını itirənlərin orta yaşının 67, xəstəliyə yoluxanların orta yaşının 54 olduğunu, virusun ən gənc qurbanının da leykemiya xəstəsi olan 3 yaşlı uşaq olduğunu açıqlayıb.